Gürcüstanın Mərkəzi Seçki Komissiyası seçkilərin ilkin nəticəsini açıqlayıb. APANİ Tbilisi müxbiri xəbər verir ki, 2137 seçki məntəqəsində səslərin sayılmasından sonra hakim partiya səslərin 52,94% əldə edib. MSK-nın məlumatına görə, ümumilikdə 5 partiya 5%-lik seçki bariyerini keçib. Dəyişiklik üçün koalisiya 11,19%, əsas müxalifət partiyası Vahid Milli Hərəkat 9,79%, Güclü Gürcüstan 9,56%, Qaxariya Gürcüstan üçün 8,26% səs toplayıb.